Salam dostlar. Bu gün SQL dərslərimizin yeni bölümünü hazırlayacağıq. İlk öncə gəlin daha öncəki dərslərimizə nəzər yetirək. Bunun üçün SQL serverimizi açırıq. SQL serverimizə qoşulmaq lazımdır. Hansı ki mən servername. yazdım. Siz də bildiyiniz kimi SQL Express yazıb qoşulurdunuz. Bu bölümde gəlin SQL-ə qoşulandan sonra ilkincə baxaq. Əmlak Pro adında bir databaseimiz var idi. O databaseimiz daxilində tables deyə bir e, yəni tablolar deyə bir qovluğun içində 4 4 ədəd e, cədvəl yaratmışdıq. E, bunlardan biri anonslar cədvəli idi. Daha doğrusu elanlar cədvəlimiz idi ki, e, bu cədvəldə nələr etmişdik? Bir mənzilin bir mənzilin Yani, haqqında məlumat və həmin mənzilə uyğun olaraq şəkilləri burada qeyd etmişdik. E, fikir verdisə bu mənzillərin üçü, yəni ID-si 1 olan təkrarlanır. E, niyə görə təkrarlanır? Çünki şəkilləri fərqlidir. E, Sərf buna görə, dediyimiz kimi bizim normalizasiyamız e, nə qədər də düzəltsək, sırf bu hissədə, e, əsasən bu hissədə e, təşərrülatmalar baş verdi. Bu da şəkillərə görə idi. Biz də e, deməni belə bir həll gətirə bilirdik ki, şəkillərimizi götürək başqa bir cədvəldə saxlayaq. E, bunun üçün nə etməliyik? Şəkillər adlı, yəni image deyə bir cədvəl yaradaq və bu image-ləri orada saxlayaq. Yaxşı, bu image-ləri orada saxlasam, bu image-in hansı elana aid olduğunu necə biləcəm? Bu o deməkdir ki, mən image-ləri cədvəlimdə həmçinin E, bizim anonsun, yəni bizim elanın idisini saxlamalıyıq. E, Belə olduqdan sonra nə edərəm? Sağ düymən new table. Gəlib burada sütunumuzun yəni ümumiyatlı hər cədvəlimizdə ID sütunu olduğunu bilirik. Bir image-lər cədvəli üçün ID sütunu yaradaram. E, bu sütunun verilənlər bazası tipi, yəni data type -i. İntesseract boş ola bilməz deyəyəm və şəkilimizin adını saxlayacaq image_path adında bir sahə təyir edərəm. Bu sahənin adı da env_var olsun. Yüz deyək. Və bu cədvəldə bu şəkilin hansı hansı əyalana aid olduğunu necə bilərəm? Bunun üçün də yeni bir sahə ee Annons ID deyə qeyd edərəm. Bu da annons aidinin tipi nə olmalıdır? Baxın, burada 1-2 dəqiqə qeyd etmişəm. Baxıram, annonslarda ID sütununun tipi intdir. Yəni bizdə də burada int deyə qeyd edəcəm. Okay. Çətdəvərimizi e, yadda saxlayaq. Yuxarıda düymə və yaxud Ctrl S deyə bilərik. Adı olsun images deyə bir ad verək bu cədvəlimizə. Sonra cədvəlimizi gəlin baxaq cədvəlimizə. Görmürəm həmin cədvəli burada çünki tablolar qovluğunu refresh etməliyəm. Image cədvəlin görəndən sonra edit eləyirəm bunu. Yəni Exceldəki bir cədvəl formasında açaram, baxaram. Burda deməli şəkilləri və anonsun id-sini saxlayacam. Bu cədvəlimizdə bu sətirin id-si 1 şəklimizin ID-si foto1.jpeg Daha doğrusu, şəkilimizin ID-si. Burada mən anonsumuzun ID-si nədir? 1. Şəklimizin ID-si foto1 dəyər qeyd edirəm. Cədvəlimizin ID-si, yəni sətirimizin ID-si 2. Iki. 2-ci şəkilimiz foto2 dəyər qeyd edirəm. Daha doğrusu, bu da anons 1-ə aiddir. Baxın. Anonsun adı desə 1, şəkilimizin adı bu olsun. Növbəti sətirimiz ID-si 3, şəkilimizin adı. Baxın, foto3.jpeg deyə qeyd eləmişəm və ID-si 1-dir. Deməli, foto3 və ID-si anonsumuzun adı 1. Və beləliklə artıq bizim anonslar cədvəlindəki image_path əhtiyacımız qalmadı. Nə etməliyəm? Anons cədvəlini alter edib dəyişməliyəm və Bunun üçün də design dizayn, designer açıram, table designer-i və image path-in olmayacağını deyirəm. Burda image path-i yığışdıracam. Okay. Sağ düymə delete column deyirəm, bu sütunu sildim. Ctrl+S dedim və bu cədvəli yadda saxlayıb çıxdım həmin cədvəldən. Baxsaq, artıq anonslar cədvəlində alonuslar cədvəlində e, image deyə bir ID yoxdur. Amma təkrarlanmalar yenə var. Eee gələrəm onda nə edəcəm? Yenə edit edəcəm və bu dəfə təkrarlanan iki datanı burdan yığışdıracağam. Okay. Eee burada da primary key tapa bilmədiyindən silə bilmir. Belə bir şey edərəm. Hə, hmm, nədir problemim? Eee, yenidən açım. Eee, nəsilə dəyişə bilər? Çünki e, belə bir sıxıntımız var ki, burada ID deyə bir şey qeyd olunmayıb. Eee, mən bunu bu dəfəlik skriptlə həll edəcəm, amma növbəti mərhələlərdə eee, siz bunu nəzərə alarsınız. belə bir şey edəcəm. Skripti yaratdım və deyirəm ki Delete from bu cədvəldən məlumatları sil. Okay. Eee burdan çıxdım və anonslar cədvəlinə gəlir. Bir məlumat daha yaradacam, çünki boş olmasın. Anons anonsun tipi 1 olsun, obyektin tipi 1 olsun, sənədin tipi 1 olsun. Ə, e, deməli lift var, mərtəbə 9 mərtəbəli binadırsa 3-cü mərtəbəsi, qiyməti 100 min. Ə, e, səlahiyyətli şəxs Filankəs, ə, e, səlahiyyətli şəxsin telefonu 055 123 4567 deyə qeyd etdim. Belə. Tamam. E, yani eyni məntiqlə növbəti adam için yaradacağım bunu. Aha. İcaza vermir. Olsun. Bu 2 olsun. Son 9 kvadrat deyək. Ee, yine anons bir data olsun 2 obyekt tip 1 1 var deyirəm. Eee deməli 4-cü mərtəbəsi qiymət olsun aylıq 400 manat. Eee Abbaslı Elçin deyək 050 321 11 23 deyə telefon nömrəsi qeyd edirəm. Anon tipləri nədir bu 1 2? Əgə, xatırlasaq, Anon Staff-ın biri satılır, ikinci icaz, icarə idi. Beləliklə biz e-mailzlar üçün də yeni cədvəl yaratmış olduq. E, bu dərsimiz bu qədər, növbəti dərsdə görüşənədək, hələlik.